السلام عليكم ورحمة الله. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الصلاة والسلام على رسول الله الأمين. حبيب إلهنا وطبيب نفوسنا أبي القاسم المصطفى محمد. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين أوصيكم ونفسي بتقوى الله. أكارم الأخلاق دعاسının izahını, şərhini davam etdiririk. Bu cümləyə gəldik, çatdıq ki, İmam Səccad əleyhissalam Allahdan istəyir وَاسْتَعْمِلْنِي بِمَا تَسْأَلُنِي غَدًا عَنْهُ. Deyir ki, ilahi, məni sabah soruşacağın sualların cavabını hazırlamağa müvəffəq elə. O işlər ki, sabah onları məndən soruşacaqsan, dünyadaykən o işləri görməyə məni vadar elə. Sabah məndən suallar soruşacaqsan, o sualları cavablandırmaq üçün indidən hazır olum, cavabları hazır edim. O işlər ki, görməliyəm, sabah məndən soruşacaqsan, nə qədər fürsət var, kömək elə ki, o işləri görə bilim. Burada diqqət yönəlməli məsələlərdən biri Allahın suallarıdır. Allahın soruşmağıdır, sual verməsidir. Çox adam xoşlamır ki, ondan nə isə soruşsunlar. Sualdan qaçmaq üçün bəzi adamlar var, görürsən, idari işdə işləmir. Deyir ki, mən istəyirəm azad işdə işləyim ki, kimsə məndən soruşmasın, nə vaxt gəldin, nə vaxt getdin. Azad olum, sərbəst olum. Sualdan qaçmaq üçün bəzi işləri belə qəbul eləmir. Sual belə bir çətin məsələdir. Allah insandan soruşacaq, sual verəcək. Ümumiyyətlə, mən sizə müraciət edirəm ki, buna münasibətiniz necədir? Allahın sizdən, bizdən soruşmasına. Hər hərəkətimiz, hər düşüncəmiz, fəaliyyətimiz incəliyi ilə bizdən soruşulacaq. Bu barədə biz nə qədər düşünmüşük, nə qədər fikirləşmişik? Yəni, məhsul olduğumuzu nə qədər düşünmüşük? Bunun əzəməti bizim qəlbimizə düşüb yoxsa yox? Qiyamətin ən qorxulu məqamlarından biri sual məqamıdır. Mən bu ayəni oxuyanda həmişə həyəcanlanmışam. O ayə belədir ki, وَقِفُوهُمْ اِنَّهُمْ مَسْئُولُونَ. Allahdan nida gələcək, onları saxlayın. Saxlayın ki, onlar sorğu-sual olunmalıdırlar. Onlara suallarımız var. Buraxmayın getsinlər. Onları saxlayın mələklərə deyəcək. Saxlayın ki, sual olunmalıdır, soruşulmalıdır, suallara cavab verməlidirlər. La yetekellemun illa men azin lehur rahman ve qala savaba. O gün ancaq Allahın izni ilə danışarlar və düz söz deyərlər. Orada suallardan yayınmaq mümkün deyil. Suallara əyri cavab vermək mümkün deyil, dolaşdırmaq mümkün deyil. Onlar açıq, şəffaf danışacaqlar, deyəcəklər. Soruşacaqlar ki, filan işi sən gördün, adam belə qalacaq belə. Dünyada yoza bilir, amma orada pərdələr çəkiləndə yozmağa yer qalmayacaq. Hər şey aşkar olacaq. Şəhidlər istisnadır. Şəhidlər istisnadır, amma görün sorğu-sual nə qədər mühüm məsələdir ki, ondan qaçmaq üçün gərək can verəsən. Can verəsən ki, sorğu-sual olunmayasan. Balaca məsələ deyil. Sorğu-sualdan qurtarmaq üçün can vermək tələb olunur. Deyir ki, şəhid qanı ilə, canı ilə suallara cavab verib, suala ehtiyac qalmır. O qədər sual mühüm məsələdir ki, şəhadət sənə nicat verə bilər sorğu-sualdan. Çox əzəmətli mövzudur, İmam Sadiqin bu duasında olan mövzu və az düşündüyümüz mövzudur.
Dua eləyək ki, Allah cavab verə bilməyəcəyimiz sualları bizdən soruşmasın. Bunu dua eləyək, həmişə dua eləyək. Və dua eləyək ki, Allah bizdən asan sorğu sual eləsin. Keçən dəfə dedim, bəzilərini kənara çəkəcək, məhşərdə kənara çəkmək nə deməkdir, mən bilmirəm. Amma belə bir təəssürat olacaq ki, heç kəs görmür. Allahla sənsən. Deyəcək ki, filan hacətini verdim, deyəcəksən, bəli. Filan bəlanı səndən uzaqlaşdırdım, deyəcəksən, bəli. Günahlarını örtdüm, bağışladım, güzəşt elədim, deyəcəksən, bəli. Cəzalandırmadım ki, xeyir. Axırda nə deyəcək? Əməl dəftərində günah olan bir adama deyəcək ki, mən elə həmin Allaham, sən də həmin bəndəsən. Elə burada da indi bağışlayıram səni, xoş gəldin, buyur cənnətimə. Bəzilərindən belə hesab çəkir. Məlum olur ki, bu günahkardır, amma günahkar da olsa nəsə bunda var ki, Allah yüngül tutur, tez bağışlayır, sadəcə xatırladır, göndərir cənnətə. Amma sual özü bir qaydadır. Necə əməl, əksül əməl qaydası var, keçən dəfə dedi, əlvi divara vurursansa, əlün ağrımalıdır, bir şeyi göyə atırsansa, yerə qayıtmalıdır. Eləcə də sual bir qaydadır. Bu qaydadan istisnalar var, amma qayda qaydalığındadır. Qayda qaydalığında qalır. Sual veriləcək insana. Nə eləmisənsə görməlisən, bir dövrə həyatı göstərməlidirlər, tamaşa eləməlisən, özün öz həyatı var. Fəmən yəməl misqalə zərrətin xayran yarahu və mən yəməl misqalə zərrətin şərran yarah. Zərrə ağırlığında xeyir iş görənə əməlini göstərəcəklər, zərrə ağırlığında pis iş görənə əməlini göstərəcəklər. Hətta tövbə edib bağışlansa belə deyirlər ki, bu əməlləri görməlidir. Bunlar hamısı qaydalardır. Soruşacaqlar, sonra çəkəcəklər, tərəzisi var. Tərəzi dünyadakı tərəzidən deyil, alma armud çəkilən tərəzidən. Onun xüsusi bir qaydası var. Bəzi əməllər ağır gələcək, bəziləri yüngül gələcək. Onlar hamısı qiyamətin işləridir ki, Allah Quranda bizə xəbər verir. Hamısı haqda da daha dərin fəlsəfi, irfani qatından danışmaq olar. Amma mən bu bəhslərə daxil olmaq istəmirəm. Yəni, meyvə tərəzisi deyil, gətirib əməlləri yükləsinlər oraya. Yox, orada meyyarlar başqa cürdür. İnsana özünə bəlli olur ki, niyə mənim bu əməlim ağırdır, niyə digəri yüngüldür, hamısının hesab kitabı var. Yəni, cənnət cəhənnəm bölgüsü deyil qiyamət təkcə. Bir dəstə geçsin cənnətə, bir dəstə geçsin cəhənnəmə. Yox, gərək söhbət eləyək. Allah o qədər insanın düşüncəsinə önəm verir, şəxsiyyətinə önəm verir ki, yox, gərək mən bununla danışım, agah edim, qavrasın, başa düşsün, sonra gedəcəyi yerə geçsin. Başa düşməlidir. İnsanın qiyməti dərk etdikləri qədərdir. Burada başa düşmədisə, orada anladacaq, sualla, cavabla, başa salacaq, izah edəcək. Özü bir növ cəhənnəmdir. Soruşacaqlar ki, niyə bunu elədin? Baş ki, aşağı gedəcək. Cavab tapmayacaq. Olur, bu həyatda da olur ki, deyir, məsələn, atam kaş məni vurardı, amma məndən bunu soruşmazdı ki, niyə belə elədin? Niyə belə elədin deyirsən də başı aşağı salırsan, gözləyirsən ki, bitsin, bitmir. Elə baxır üzvə, sənə xəzalət verir. Qiyamətin belə mənzərələri var ki, sual veriləcək, cavab ver. Bəziləri deyəcək ki, bitsin, cəhənnəmə gedim, yəni, dözə bilmirəm buna. Həqiqətən də bunlar hamısı hədislərdə var. Bunun yolu budur ki, şəhid olasan, şəhadətə çatasan, bundan qurtulasan. Odur ki, bir il, o alim bir il gecələri yatmadı. Dedi ki, Qədir gecəsi ildə bir dəfədir. Çox ehtimal var ki, Ramazan ayının filan gecələridir. Amma mən ehtiyatın hamısına əməl eləyirəm. İli bütün gecələrini yatmıram. Əhya saxlayıram. Nə istəyirsən, əhya saxlayırsan Allahdan. Bir hacətim var ki, mənə şəhadət qismət olsun. Görün, nə qədər əzəmətli bir duadır ki, şəhidliyi bir il gecə yatmadan istəyir və dua bir il bitəndən sonra şəhadətə çatır. Məşhur şəhidlərdən biridir, yaşlı vaxtında şəhadətə çatır. Alimdir. Şəhadət sualdan qurtarır insanı. Müxtəlif suallar veriləcək bizə. Ömür haqda. Ömür ən ciddi suallardan biridir. Ömür böyük neymətdir. Nəfəs alırsınızsa qədrini bilin. Fürsət var.
fürsət var. Can bədəndədirsə, fürsət var, gedib Peyğəmbərin yanına çatasan. Bir anın içində müqəddəratı dəyişə bilərsən. Can bədəndədirsə, fürsət çoxdur. Ömrün necə yaşadın, nəyə sərf elədin soruşulur. Ondan əlavə ayrıca cavanlığı nəyə sərf elədin, gənclik dövrü ayrıca soruşulur. Qiyamətin suallarından biri, pulu hardan qazandın? Bu, biraz təbii sualdır. Halaldır ya haram idi? Bu, bir qədər rahat sualdır. Halal qazandın ya haram? Növbəti sual daha çətindir. Hara xərclədin? Nəyə xərclədin? Mən özümə maşın aldım. Mən özümə ev aldım. Mən uşağıma filan şey aldım. Bütün cavablar mən özümə. Mən özümə. Sonra soruşacaqlar, axı, bəs bu sənə verilmişdir özüvə, başqalarına neynədin? Din əmanəti var idi sizdə, bu dinin yayılmağına neynədin? Bu çətin suallarındandır qiyamətin. Sənin qazandığından haqqı var insanların. Sənin qazandığın sahibi özün deyilsən, sənə verən var və əmr eləyən var, xumsu var, zəkatı var. Din yolunda təbliğ üçün müəyyən haqqı var, ehtiyacların haqqı var. Hara xərclədin sualı çox insanlar üçün çətin olacaq. Halaldan qazanmaq şərt deyil, halala xərcləmək və lazım olan yerə xərcləmək şərtdir. Ondan sonra nə niyyətə xərclədin? Mən danışdıqca siz qiyaməti təsəvvür eləyin. Soruşacaq, nə niyyətə xərclədin? Nə üçün? Mənim üçün yoxsa atsan üçün, tərif üçün? Bunların hamısı qiyamət suallarıdır. Qohum haqqında soruşulacaq. Qohumlarla əlaqəm var idi ya yox. Qohumlar Allahın əmanətidir. Pisi də, yaxşısı da. Qonşu haqqında soruşulacaq. Peyğəmbərə dedilər ki, Peyğəmbər o qədər qonşunu bizə tövsiyə elədi ki, elə bildiyi qonşu bizdən irs də aparır. Yəni, miras da qoymalıyıq. Qonşu haqqında soruşulacaq. Yemək bişirdin, ac idi yoxsa tox idi? Gedin, get gəlin var idimi, salam verirdinmi? İndi bu yeni tikilən binalarda insanlar qapı qonşusunu tanımır. Bu, İslam mədəniyyətinə ziddir. Bir evli kimi insanlar yaşayırdı. Şirin idi onda həyat. Maraqlı idi. Qapı açıq idi qonşunun üzünə. Budur, həyatın mənası, gözəlliyi belə şeylərdir. Hərə girsin, qapını bağlasın, xəbər olmasın ki, qapı qonşusunda nə baş verir. Mən neçə dəfə demişəm, axsaqqallardan bəzən irad eləyiblər, irad tutublar, görmüşəm, məsələn, gənc bir cavan oğlana deyir ki, ay bala, niyə salam vermirsən? Məsələn, blokda mən evdən düşəndə görürsən, deyir, axı biz qonşuyuq, bir salam ver, əleykə salam deyir, bir hal soruşaq, əhval soruşaq, bir problem olanda bir-birimizə əl tutaq, belə o yaşamışıq, bu dinin göstərişləridir. O qədər individuallaşır, fərdiləşir hər şey, o həmin o qərb mədəniyyətinin təsiridir ki, hərə özünə qapanır və Peyğəmbər də buyurub ki, qonşu haqda soruşulacaq, qonşunun barəsində sual olunacaqsınız, sorğu sual olunacaqsınız. Dostlar haqqında, dost kimə deyilir? Kim haqqında bizdən soruşulacaq? Nə qədər biz bir müddət dostluq eləməliyik, hansı müddət dostluq eləməliyik ki, soruşulsun? Hədisə baxın, deyir, 40 addım, 40 addım biri ilə yol getdinsə, boynuva haqqı gəlir. 40 addım yol getdinsə. Bir səfərə getmirsənsə, telefon nömrəsini al, artıq haqqı gəlib boynuva. Kərdən bir hal-əhval tutasan. Bax, belə bir mühitdə insanlar yaşamalıdır. Mehriban yaşamalıdır, bir-birinə görə məsuliyyət üzərində hiss eləməlidir. Belə olsaydı çox yaxşı olardı, çox gözəl olardı. Allah da belə Allahdır ki, bir iş onu bir işdən yayındırmaz. Deyənməz ki, sən deyən bu ilə danışıram. Biz biri ilə danışanda o birini eşitmirik də. Allah milyardları sorğu suala çəkir eyni zamanda. Soruşdular məsumlardan ki, necə olur Allah milyardlarla insanı eyni zamanda sorğu suala çəkir? Gözəl cavab verdi. Buyurdu ki, necə eyni zamanda milyardlara ruzi verir, eyni zamanda sorğu suala da çəkir. Milyardlarla insan dua eləyir, elə bil ki, səndən başqa bəndəsi yoxdur, tək sənləndir, hər bir adama burada oturanların hər biri ilə. İndi inanırsınız ki, sizlə məşğuldur, sizlə yoxu, hər bir burada oturan deyə bilər ki, indi diqqəti məndədir. Allahın diqqəti kimdədir burada?
Sən denən məndə, mən deyim məndə, o biri desin məndə, hamı da düz deyir. Hamı elə düşünsün ki, məndən başqa işi gücü yoxdur. Məndən başqa bəndəsi yoxdur. Hamı belə düşünsün və belədir deyilə həqiqətdə. O qədər, yəni Allahdır da Allah, Allahın nəzəri hər bir insana ayrı-ayrıcadır. Ya Həzrət Əli, ya Peyğəmbər salavatullah yadımdan çıxıb hansı biri, Salmana Əbu Zərə ikisinə də pul verdi, dedi ki, bunu aparın, xərcləyin, sabah kiçik bir məhkəmə qiyamət quraq görək ki, neynədiniz, necə xərclədiniz. Getdilər ikisi də. Səhəri gün gəldilər, bir dəmiri qızdırmışdı, qoymuşdu yerə. Dedi, çıxın bu dəmirin üstünə, danışın görək, neynədiniz. Salman çıxdı, dedi, sədəqə verdim, düşdü. Əbu Zər çıxdı danışmağa ki, filan yerə verdim, filan yerə ayaqları yandı, yarım çıx qaldı, düşdü. Dedi ki, bax, belədir qiyamətin sorğu sualı. Deyir, haramında əzab var, halalında hesab. Həzrət Əli deyir, necə tərif eləyim bir dünyanı ki, halalında hesab var, haramında əzab. Hesab kitabı var, sorğu sualı var. İmam Səccad əleyhissalam da buna diqqət çəkir duada. Deyir, sabah soruşacağın şeylərin cavabını hazırlamağa məni müvəffəq elə. Belə dua eləyir. Bizə rahat gəlir. Rahat gəlir. Belə deyək də, yarı zarafat deyə ağzımız isti yerdədir. Bakılılar demişəm. Elə bilirik ki, məsələn, rahat olacaq. Mən demirəm, narahat olacaq. Amma sorğu sualın əzəməti gərək qəlbə düşsün. Bunun üçün gerə ilk növbədə Allahın əzəmətini dərk eləyəsən. Kimin qabağında dayanacaqsan? Bilirsiniz, kimin qabağında? Onun əzəmətini başa düşmək üçün hər gün rükiyə getməlisən. Subhana Rabbiyal Azimi və bəhəmdi. Subhana Rabbiyal A'la və bəhəmdi. Hər gün ömrün sonuna qədər bunu təkrar eləməlisən. Ta o əzəmət gəlib qəlbivə otura bilsin. O əzəməti başa düşsə, insandan məndən heç nə qalmaz. İnsan əriyir və əridicə də o böyüklüyü başa düşür və bir gün bilir ki, o əzəmətdə Allahın huzurunda dayanıb suallara cavab verəcək. Qəbrin əvvəl gecəsindən başlayır. Dünya ilə vidalaşdıq, cəmaat qoydu qəbrə getdi. Deyib, pozitiv olaq, ölümü yada salmayaq. Nəysə deyib, belə şeyləri yada salmayaq. Pozitiv olaq. Pozitivliyi reallıqlara göz yummaq deyil, reallıqlara fəlsəfi yozum tapmaqdır, düzgün yozum tapmaqdır. Pozitivliyi budur. Pozitivliyi reallıqları düzgün dəyərləndirməkdir. Reallığı unutmaq pozitivliyi deyil, özü aldatmaqdır. Özünü aldatmaqdır. Qəbrə insanı qoyub, ən yaxınları tərk eləyib gedir. Deyirlər, insanın fəryadı orada ucalır ki, məni tək qoydunuz. Və onlar uzaqlaşan andan sorğu sual başlanır. Mən Rabbuk, birinci sual budur. Deyir, elə verirlər bu sualı ki, adın yadından çıxır. Mən Rabbuk, buna dilin cavab verməməlidir. Rəbbin kimdir? 60 il ömürdən sonra sual verir. Rəbbin kimdir? Nə başa düşdün Allahdan? Nə qədər tanıdın? Vücudun cavab verir. Sənin vücudun Rəbbi Allah idisə, cavab verirsən, Allahu Cəllə Cəlaluhu Rəbbi. Nə asan sualdır. Rəbbin kimdir? Allahdır mənim Rəbbim. Vəssalam. İnanırsınız, kim bunu deyə bilsə, deyəcəklər, əl çəkin. İmtihandan çıxdı. Yəni, biz 50 il, 60 il, 30 il, 40 il, 70 il nə qədər fürsət varsa, buna görə yaşayırıq ki, bir gün bizdən bu ömrün nəticəsi olaraq soruşsalar, Rəbbin kimdir? Cavab verə bilər ki, Rəbbim Allahdır. Allahdır mənim Rəbbim. Nə qədər etiqadım var idi onun Allahlığına? Nə qədər etiqadım var idi? Nə qədər hopdura bilmisən ruhuva? Həzrət Əlinin bir hədisi var, buyurur ki, mən əhəbbəni vəcədəni ində məmatihi xeysu yuhib. Deyir ki, məni sevirsə, məni ölən vaxt ürək istədiyi kimi görəcək. Ürəyimiz necə istəyir Həzrət Əlini görmək? Mən belə istəyərəm məsələn ki, Həzrət Əli gəlsin, desin ki, buna olan suallar uzu mənə verir. Onlar da elə bir şey eləyər.
Deyər ki, suallarınızı mənə ünvanlayın. Deyir, kim məni necə görmək istəyirsə, elə də görəcək. Məni sevən adamlar, məni çox istəyən adamlar. Bəzilərinə bəhanə axtarırlar, suallarını tez cavablandırsınlar. Bir hadisə deyim sizə, bəzilərinin buna şübhəsi ola bilər belə şeylərə. Bunun izaha ehtiyacı olur. İzah eləməyə də vaxt olmur, hərdən bir irad da tuturlar belə sözlərə. Kontekstdən çıxardan da. Mən də elə bəzən qəsdən izah eləmirəm ki, 12-ci xütbədə çalışaram izah eləyim ki, bəzən bəzi şeyləri elə izah eləməmək lazımdır. Deyir, yuxuda bir adamı gördüm, buna alim danışır. Yuxudur da kim inana da bilər, inanmaya da bilər. Bizim dinimizin bir xüsusiyyəti var, deyir, yuxu hüccət deyil. Yəni, yuxuya əməl eləmək vacib deyil. Amma Peyğəmbər deyir, səhər vaxtı sahabələrindən soruşardı ki, kim bəşarət verən bir yuxu gördü, danışsın. Yəni, möminin yuxusu da ona bir ibrətdir. Yatanda da bir ibrətamiz olur, yuxusu. Deyir, yuxuda gördüm, ölən bir adam idi, tanıyırdım. Çox da belə böyük məqam sahibi hesab eləmirdim. Bu ölmüşdü, deyir. Yuxuda gördüm ki, bunun məqamı çox ucadır. Deyir, soruşdum ki, necə oldu belə oldu da sən bu məqama çatdın ki, mən səni belə bir məqam sahibi tanımırdım. Deyir, heç mən elə avam adamam. Məndən soruşdular, mən Rəbb ki qəbirdə. Rəbbin kimdir? Deyir, özümü itirdim. Dedim, adım səndir. Deyir, təzdən soruşdular, mən Rəbb ki Rəbbin kimdir? Deyir, dedim, adım səndir. Üçüncü dəfə soruşdular, deyir, bir nəfər gəldi, deyir, əl çəkin, görmürsünüz, deyir, adım səndir. Deyir, buraxdılar məni. Əlimdən tutdu, apardı. Dedim, bəs sən kimsən? Deyir, mənə dedi ki, mənim də adım səndir. Mənim də adım səndir. Deyir, bu adıma görə məni bağışlar. İndi siz deyə bilərsiniz, bütün Hüseyn adında olanlar belə olacaq. Yox. O qədər Hüseynlər olacaq ki, xəcalət çəkəcəklər İmam Hüseynlə. Bunda nəsə var, nəsə var, nəsə nuraniyyət var. Bunun əməllinin nəticəsidir bu. Yoxsa elə adım Hüseyndir bağışlasılar, deyərsən ki, bu necə dindir? Birinin adını Hüseyn qoy. Birincisi, adın təsiri var, təsirsiz ötüşmür. Ona görə bizə deyirlər, övladlarınızı elə ad qoyun ki, qiyamətdə xəcalət çəkməsin. Dünyada da göstərsin ki, mən hansı mədəniyyətə mənsubam? Mən hansı mədəniyyətin daşıyıcısıyam? Kimə bağlıyam? Onun öz yeri var. Amma bəzi adam var ki, bax belə, nəsə bir nur tapır Allah, bir bəhanəyə bağışlayır. Bir sualla Allahın adını deyə bilmir. Deyir, adım Hüseyndir. O adım Hüseyndir deyib bağışlanmaq özü bir səfa göstəricisidir. Bir mənəviyyat göstəricisidir. Həyatda nə isə düz olub ki, buna qismət olur yəni. Belə olur. Amma insanlar öz məqamlarına görə sorğu-sual olunacaq. Haqqunnas deyirlər, ən ağır məqam o məqamdır ki, qiyamət günü birinin əlindən tutub qaldıracaqlar, deyəcəklər, kimin bundan nə tələbi var, gəlsin, aparsın. Deyir, insan qaçıb gizlənmək istəyəcək. Oturub şirin-şirin qeybətin elədiyin adamlar vardı. Şirin-şirin, qəşən-qəşən danışırdın, ayrılmaq da istəmirdin, hamısı üstüvə hücum eləyəcək günü düşün. Bir dənə savabın giriftarıdır insanlar. Kimdən nə qopartdım, qopartdım. Onda deyir, İmam Səccad deyir, ən ağır dayanacaq odur ki, əlimi qaldıracaqlar qiyamətdə, deyəcəklər, tələbkarlar gəlsin, kimin bundan nə tələbi var? Kim bundan nə istəyir, gəlsin, aparsın. Haqqunnas çox ağır bir şeydir, insan haqqı, başqasının haqqı. Deyirlər, günahlarınız böyük də olsa, çalışın, cəmaatla işiniz olmasın. Qəlb sındırmayın, ürək qırmayın, qeybət eləməyin, malını qəsb eləməyin, cəmaatı aldatmayın, cəmaatla işiniz olmasın. Cəmaatın ürəyini sındırmayın. Həzrəti İmam Hüseyn əleyhissalam Aşura gecəsi Kərbəla şəhidləridir. Hamısı dedi, kimin borcu varsa getsin borcunu versin. Borclular qalmasın bunda. Biri dedi, mənim borcum var, dedi, borcu ödə. Xüsusən bilirsiniz kimlər üçün çətin olacaq? Zirənc adamlar var, hər şeyin yolunu, yaxşı variantları bilir. Orada deyəcəklər ki, yaxşı o variantlar bilirdin. İndi də gəl cavabını ver. Belə yaxşı-yaxşı yayınmaq,
onu aldatmaq, oradan sürüşmək, buradan keçmək onların xüsusi çətin sorğusu olacaq. Ki, gəl bura, indi bu suallara cavab ver. Öləndən sual başlanır, qiyamətdə də davam edir. Qəbirdə ümumi sual verilir, qiyamətdə təfərrüatı ilə soruşulur. Bir söz deyim, sözümü bitirirəm. Sözümü yekunlaşdırıram ki, ikinci xütbəni danışaq. Bu sorğu sual insan düşünəndə, insanda bir qorxu yaranmalıdır. Bu təbiidir. Amma stres yaranmamalıdır. Acı qorxu yaranmamalıdır. Bunu tənzimləmək lazımdır. Bəzi şeylər var ki, qorxu özü səbəb olur ki, Allah soruşmasın da səndən heç. Bu dünyada düşünürsən, oturmuşsan, deyirsən, ay Allah, məndən hər şeyi soruşacaqsan xırdalığına qədər, bəli. Başlayırsan, bir qədər ürəyin titriyir. Ürəyin titriyir. Bu ürəyin titrəməyin nəticəsində nə deyirsən? Deyirsən, əşi, mənə qalsa, heç nə. Mənim savab əməllərimin cavabı hələ necə verəcəm bilmirəm, o ki, qala günahlarım. Hələ mən namazımın cavabını verəm ki, desinlər, bu nə namaz idi sən qıldın? O ki, qala mənim günahlarım. Burada bir ümidsizlik gəlməlidir adama. Ki, onda mənim evim yıxıldı. Bu ümidsizliyin nəticəsindən sonra nə gəlir? Sonra bu gəlir ki, şimdi mən əməlimə ümid eləmirəm ki, mənim Allahım rəhəmlidir. Mən onun rəhmətinə sığınıram ki, bu sözləri məndən ağır tutmasın, soruşmasın. Bax, bu hal səndə yarandı mı, yaranan kimi Allah bağışlayır. Qiyamətdə də deyir, bu dünyada qorxmuşdu məndən. Bu qorxu pozitiv bir qorxudur. Bu qorxu səbəbi olur ki, adam rəhmətə ümidlənsin. Əməllərin pisliyindən qorxsun, rəhmətə ümidlənsin. Bu hal yarandısa insanda qəribə bir qaydalar var dində. Deyir, sorğu sual var, çətindir, filandır, sən də qorxursan. Qorxursan və ümidlənirsən. Qorxursan əməllərindən, ümidlənirsən Allahın rəhmətinə. Qorxu keçidindən keçən kimi ümid gəlməlidir ki, stresə düşməyəsən. Allah bu halın müştərisidir. Deyir, ha, mən deyən hala gəldi, bağışlayın. Qiyamətdə də deyəcək ki, bu dünyada fikir eləyib, qorxub da burada ikinci dəfə qorxutmayacam bunu. Aydındır məsələ. Yəni, bu söhbətlər sizi qorxutmasın ki, ümidsiz olasınız. Hər şeydən soruşacaqlarsa, mənim işim çətin olacaq. Bəli, çətin olacaq, amma elə bu çətin olacağın qorxusu işi asanlaşdırır. İşin asanlaşmasının yolu budur. Allah o halı yaratmaq istəyir. Bəzi adam da o qədər qorxur, qorxur, qorxur ki, deyir, ilahi, şəhidlik istəyirəm səndən. Ki, qurtulun bundan. Şəhidlik istəyi böyük istəyidir. Şəhidlik istəyi ilə yaşayan insanlar and olsun Allaha dünya pərəstlərdən daha şirin yaşayırlar dünyada. Şəhid arzusunda olan adamla bir qonşu olasan sən, gör nə qədər keyf verir onunla yaşamaq. O eqaist deyil, o azad olub özündən. O sənin uğrunda fəda olmaq istəyir. Sənin uğrunda canından keçməyə hazır olan eybivi açar, sənin ürəyini sındırar, səni azılayar. Şəhid, pərvər şəhid, daha doğrusu şəhadət sevər insanlarla tanış olasız, yaşayasız görərsiniz onların həyatı nə qədər şirindir. Allahla dost olaq ki, Allah dostları ilə başqa cür danışır. Bir dənə də bir söz deyim, bu irfan aləmində belə şeylər də var. Bəzilərinə də deyəndə ki, Allah mənlə danışar, Allah məndən soruşacaq, deyir ki, danışacaq mənlə. Allah məni adam yerinə qoyub, mənlə söhbət eləyəcəksə, fərqi yoxdur nə soruşacaq. Elə danışmaq özü başqa bir ləzzət. Çünki hədisdə var, bəziləri deyər ki, ilahi, danışmə ilə, məni danışdır. Görər ki, onu Allah nəzər eləmir, danışmır. Baxırıncı ayə deyim, bir ayə var Quranda, وَلَا تُسْأَلُنَّ يَوْمَ اِذِنْ عَنِ النَّعِيمِ Qiyamət günü onlardan neymətlər haqqında soruşurlar. İmam Sadiq oturmuşdu, bu ayəni dedi. Dedi ki, sizcə bu nə neymətlərdir ki, Allah soruşar. Biri də özünü ağıllı göstərirdi. Dedi ki, çörək verib, su verib, hava verib, filan bunlardan soruşacaq. Dedi, sən evvə bir qonaq çağırsın onun qabağına, çörək, su versin. Ondan sonra
onun sorğu sualını aparsan necə yaxşı bir işdir, dedi, yox. Dedi, Allahdan çörəkdən soruşmaz. Bəs nədən soruşar? Hansı neymətdir ki, qiyamətdə Allah deyir, Quranda ondan soruşacaq? İmam Sadıq ə.səlam buyurdu ki, o, biz əhl-i beytdən soruşacaq. Biz əhl-i beyt qiyamətin ən əsas suallarından biridir. Hamından, hamını saxlayıb soruşacaqlar, sənə əlini verdim, sənə Fatiməni verdim, ondan qabaq Peyğəmbəri verdim, onların balalarını verdim, onlarla necə davrandın? Xanım Zeynəbin bir sözü var, ya İmam Səccaddan da var bu söz. Aşura günündən sonra dedi ki, Peyğəmbər bizi sizə əmanət qoydu, belə elədiniz. Tapşırsaydı ki, bunları tikə-tikə doğrayın, onda nə edəcəkdiniz? Peyğəmbər dedi, əmanətdir bunlar, əmanətlə belə rəftar elədiniz. Elə bil ki, sizə tapşırmış ki, bunları bacardığınız qədər əziyyətə salın ki, da bundan oyanası yox idi. Bundan oyana bir şey yoxdur. Peyğəmbər vəsiyyət eləsəydi ki, mənim balalarıma zülm eləyin, da bundan artığını eləyənməzdiniz. Onların işi lap pisdir, bizim işimiz isə bir qədər məsuliyyətlidir. Bizdən soruşulacaq, soruşulacaq ki, əhl-i beyt hamısı qarşımızda dayanacaq və deyəcək, bizi necə tanıtdırdın? Tanıtdırmaq da sözdən çox əməlləndir valla. İmam Sadıq ə.səlam buyurub ki, bizə ziynət olun, başımıza aşağı eləməyin. Çünki sizin hər bir əməliniz deyir, bu da əhl-i beyt tərəfdarı. Deyir, bizə gəlir, bizim adımıza bağlı. Adımızı bədnam eləyirsiniz. Adımızı bədnam eləyirsiniz. Odur ki, çalışın ki, bizə ziynət olun. Bizim məktəbimizi əməlinizlə sevdirin. And olsun Allaha, burada oturanlar hamıdan çox məsuliyyət daşıyır. Meçidə gəldin, getdin deyil, ziyarətə gəldin, getdin deyil. Başqa cür yanaşırlar, başqa cür baxırlar. Xırda bir səhv əməl bütün məktəbin adına bağlanır. Valla belədir, bu cəmiyyətdə yaşayırıq, görürük. Ki gördük də, filan kəs belə elədi, filan kəs el elədi. Bizim məktəb təkcə aşurası ilə yox, Qədirxumu ilə tanınmalıdır. Qədirxumu tanıtdırmamışıq, İslam dünyasına hələ. Əl əleyhissalamı tanıtdırmamışıq. Aşura öz yerində, amma Əlinin vilayəti, Qədirxum, deyirlər, kim o gün bir fəqirə ehsan versə, 1 milyon peyğəmbər, fəqirə yox, bir adama ehsan versə, 1 milyon peyğəmbəri doydurub elə bil, yemək verib. Xüsusi bir savabı var. Ayətullah Məliki Təbrizi, Qədirxum günü. İndidən deyirəm ki, Qədirxuma imkanı olanlar hazırlaşsın da inşallah. Allah eləməsin, bəlkə bir 5-10 nəfəri yığıb ehsan verərlər, bir yardım eləyərlər, kömək eləyərlər. Sırf Əlinin eşqinə, Həzrət Əlinin məhəbbətinə kömək eləyərlər kiməsə. Deyir, evində 3 gün ehsan verirdi Məliki Təbrizi. Qədirxumda belə bir adəti var idi. Məclislərin birində deyir, 3-cü gün idi. Bitirdi məclislər. Bir dənə də uşaqdır, yeməyə gətirir, aparır, oğludur. Gənc, yeni yetmə uşaq. Deyir, oturduqlar yerdə birdən qadınların bir ağla, fəryad səsi ucaldı. Deyir, bu tez çıxdı bayra, gördü ki, həmin bu uşaq ayağı sürüşüb hovuzun yanında, düşüb, baş dəyib, ölüb, ölü orada. Deyir, qadınları sakitləşdirdi, apardılar o bir otağa uşağın meydini, gəldi, deyir, oturdu. Heç nə, dedilər, nə olub, dedi, heç nə, narahat olmayın, məclis də davam edirdi, danışdı, güldü, şeylədi. Çıxanda deyir, dedi ki, qapıdan çıxanda, bəs mənim övladım dünyasını dəyişib, sabah kim istəsə dəfnində iştirak eləyə bilər, alimlər, müctəhidlər gəlmişdi. Dedilər, hansı övladın, deyir, elə indi yemək gətirirdi, deyir, bəs necə oldu bunu sən bildirmədin, dedi, istəmədim, ağanın məclisi pozulsun, Əlinin adına məclisdir, istəmədim pozulsun, istəmədim ki, məclis bir-birinə dəyilsin. Bu cür insanlar da olub, bu cür insanlar da yaşayıb. Hər cür vasitə ilə, hər yolla, məqbul yollarla əhl-i beyt mədəniyyətini təbliğ eləyək. Azərbaycanda əhl-i beyt mədəniyyəti yad mədəniyyət deyil. Xalqa ən doğma, ən yaxın bir mədəniyyətdir. Sünnüsü, şiəsi hamısını özdə. Mən həmişə demişəm, əhl-i beyti heç kəs özünküləşdirməsin. Əhl-i beyt dəyərdir, ümumbəşəridir, məzhəblərin də hamısına aiddir, Azərbaycanda da hamımızın başımızın tacıdır. Fərqi yoxdur biz hansı məzhəbdən. Bu çox gözəl bir neymətdir bizim üçün, böyük bir neymətdir. Bu mədəniyyəti hərdən elə bir şəkildə istismar edirlər ki, bunu da bir
keçən dəfələrdə də bir qorxu vasitəsinə çevirmək, cəmaat İmam Hüseyn deyəndə qorxsun, cəmaat Həzrət Əli deyəndə qorxsun, belə bir hala gətirmək xəyanətdir bu əmanətə. Bu əmanət babalarımızın bizə əmanətidir, Allahın bizə əmanətidir. Bu məktəb həmişə xalqın birliyini təmin edir. Bu məktəb Əhl-i Beyt həmişə xalqı ən çətin böhranlı situasiyalardan çıxardır. Bizi bir-birimizə qardaşlaşdırıb, mehriban eləyib. Bu bir elə bir dəyərdir ki, bizi birləşdirmək üçün verilib bizə. Əhl-i Beytin adın bayraq eləyib cəmiyyəti parçalamaq, cəmiyyətdə zorakılıq təbliğ etmək ki, İmam Hüseyn mübarizəsi and olsun Allaha ki, bu xəyanətdir, bu həmin bu əmanətə qarşı xəyanətdir. Və hər məqbul vasitə ilə təbliğ eləyəsən. Bayağı təbliğ eləməyəsən. Hərdən ələl-əsəlamdan elə mahnı oxuyur ki, adam xəcalət çəkir. Elə şeir yazır, adam xəcalət çəkir. Bizim böyüklərimiz, klassiklərimiz böyük-böyük əsərlər yaradıblar. Baxın, görün, Əhl-i Beytin mədhində nələr, nə möcüzələr yaradıblar. Hardan başlayaq? Füzulidən başla gəl, Əliyağa Vahidə qədər. İndi də müasir şairlər var. Zövqlə, gözəl, mən həmişə demişəm, bu bəzi əsərlər, bəzi adicə kliplər, hansısa bir musiqilər, mahnılar, bəzən görürsən ki, Əhl-i Beytin şənindən uzaqdır, yaraşmayan tərzdə, bayağı tərzdədir. Əhl-i Beyti onlara layiq şəkildə, onların layiq olduğu şəkildə təbliğ eləmək. Bunlar hamısı sorğu-sual olunacaq. Biri yaza bilirsə qələmi ilə aşuranı çatdırmalıdır, biri danışa bilirsə dili ilə, biri hansısa bir əsər yarada bilirsə onunla, biri bu işlərə maddi dəstək verə bilirsə onunla. Bunlar hamısı qiyamətdə soruşulacaq. Neçə dənə iş yerdə qaldı sənin fəaliyyətsizliyin ucbatından. Bunu eləyəcək adamlar var idi. Bir əlvi cibivə salmadın. Və yaxud da bu əlini cibinə saldı, başqası xarab elədi onun yönəltdiyi vəsaiti. Primitiv-primitiv şeirlər, primitiv-primitiv əsərlər, sözlər. Bunlar hamısı xəyanətdən başqa bir şey deyil Əhl-i Beyt mədəniyyətini. Əhl-i Beyt mədəniyyətini səviyyəli şəkildə onsuz da xalqa doğma olan bu mədəniyyəti daha da səviyyəli şəkildə xalqa anlatmaq, çatdırmaq bu bizim vəzifəmizdir. Bu qiyamətin sorğu-suallarından biridir. Əudu billəh minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İzə cəə nəsrullahi vəl-fətx və rəyitən nəsə yədxulunə fi dinillahi əfvacə fəsəbbih bəxəmdə rabbikə və əstəğfirhu innəhu kənə təvvabə. Sədəqəllahu aliyyul azim.